Zənni Elvin Abdullayevin övladı Səid xəstəxanaya yerləşdirilib. Bu haqda Elvinin bloger həyat yoldaşı Afət Abdullayeva paylaşım edib. O bildirib ki, artıq bir həftəyə yaxındır ki, övladının hərarəti düşmür. Xəstəliyin bir həftəsi tamam olacaq, amma hərarət bizdən əl çəkmir. Qeyd edək ki, Elvin və Afət cütlüyünün iki övladı var. Xatırladaq ki, bir neçə gün əvvəl aparıcı İlkin Həsəni də 3 aylıq oğlu Rayinin xəstəxanaya yerləşdirildiyini açıqlayıb.